Həyatın ən ali xoşbəxtliyi sizin sevilməyinizə əmin olmaqdır. Təmənnasız və məhz sizin özünüzə görə sevilməyiniz. Victor Hugo'nun Səfillər romanından olan bu məşhur sitat, nə təəssüf ki, 15 ildir səfil həyatı sürən Əhməd Daydan uzaqdır. Hətta onun doğma iki oğlu belə atalarından imtina edib. Ahıl yaşında nəvə nəticə nazını çəkməli olan Əhməd Seyidov bugün sevgisini pişiklərlə paylaşır. Xətai rayonu Cavanşir küçəsinin sakinləri verilişimizə müraciət edərək sözü gedən küçədə açıq hava altında yaşayan Əhməd Seyidovun vəziyyətindən narahat olduğunu bildirdilər. Biz də həmin ünvana üz tutaraq Əhməd dayının yaşayışı ilə şəxsən maraqlanmaq qərarına gəldik. Taxtalardan, atılmış əşyalardan özünə daha çox zibilliyi xatırladan daxma quran 75 yaşlı ahıl bizi olduqca xoş qarşıladı və gəlişimizə sevindi də. Ümumiyyətlə, insanlar evin içində yaşamağa alışıb. Sizin də eviniz həyat küçədir. Bəli. Nədən belə olur? Günə, bu həyat çox mürəkkəbdir. Mən sizə dedim, Turgenevin bir stizat gətirdim. Turgenevdən. Dedim ki, жизнь – это не шутка. Не забава, не наслаждение. Жизнь – это тяжелый труд. Söhbətinə Turgenevin sözləri ilə başlayan Əhməd dayı qısaca olaraq elə özünün heç də hamar olmayan həyat yolundan danışdı. 1945-ci ildə Qərbi Azərbaycanın Barana rayonunda anadan olan Əhməd Seyidov məktəbi bitirdikdən sonra Azərbaycan Politexnik İnstitutuna daxil olur. Hərbi xidmətdən sonra gənc Əhməd işə də düzəlir, ailə də qurur. Növbəti illərdə Sumqayıt İcra Hakimiyyətinin əsaslı tikinti idarəsində mühəndis vəzifəsində çalışan Əhməd dayı 1990-cı ildən 2 saylı internat məktəbində riyaziyyat müəllimi işləməyə başlayır. Elə bugün əmək pensiyasında məhz o işinə görə alır. İndi düzəltmişəm, az-maz olsa, məsələn, vannam var, kanalizasiya eləmişəm. Orada yumur, burada canım. Soyuq suyu qoyuram. Soyuqlamırsınız, məsələn, həyətə çimirsiniz. Soyuqlasam da, burada soyuqlamasam da. İndi təşəkkümə gedə bilirsiniz mi? Sənədiniz varmı? Yox. Şəxsiyyət vəsiqəniz var? Şəxsiyyət vəsiqəsi mənə pensiya verirlər, əzə əhmətli. Pensiya da alırsınız. Alıb, yazmıram. Pensiya alıb. Nə qədər alırsınız? 200 nə qədər. Elə onunla da dolanırsınız, yoxsa verirsiniz o pensiyanı harasa? Yox, heç kəsə vermirəm. Vermirəm. Çünki Evlatlarınız da pul vermir sizə, kömək olmur. Sizin yanınıza heç gedib gəlmir, siz de getmirsiniz. Mən özələri gedirəm, mən heç mağaza getmirəm ki, çünki pintiyəm. Necə yəni, elə ki, olar. Bəs kim alır sizə mağazadan nəsə lazım? Mağazalar, aşağı, alar, bu qəpikdir, verib, çölə yardım. Bəs pulu kim çıxardır, kartdan pulu kim çıxardır pensiyanı alır? Yox, onu lazım olanda çıxardıram, sən lazım olanda. Ona etibar eləmirsiniz. Ona etibar eləmək olmaz. Pul eləşir ki, ona heç etibar eləmək olmaz, əngi deyirəm. Zamanında dolğun, rəngarəng həyat sürən Əhməd dayı indi yaşının ahıl vaxtında sözün əsl mənasında küçələrdə qalıb. Bunun günahını isə o, öz həyat yoldaşında görür. Səfil kökündə yaşayan Əhməd dayı konkret səbəbini açıqlamasa da, oğul övladlarından da incik düşdüyünü deyir. Artıq bəlli bir yaşları olan oğullarının bugün ataları ilə maraqlanmamasında isə o, özünü də günahlandırır. Düşünür ki, zamanında onlara düzgün tərbiyə verməyib. Qadın var ki, yoldaşını, Paşa heydər, qadın da var, rəzil eləyər. Məni bu günə salan arvat da orada, uşaqlar da ona baxın, bax burada. Ətrafdakı qonşular isə Əhməd dayının burada yaşadığı illər ərzində heç kimə pislik etmədiyini, əksinə ərazini təmizlədiyini və çox yaxşı, savadlı insan olduğunu dedilər. Onlar həm də Əhməd dayıya ara sıra yeməkdə gətirirlər. Hər kəs bacardığı qədər ona kömək etməyə çalışır. 15 ildə Əhməd dayını görürük də, yəni ki, yaşır necə, yəni ki, bu zibilxananın təmizliyidir, hər bir şeyini o kişi eləyir. Yəni ki, o kişi olmazsa, yəni ki, bura bərbat halda olar yəqin ki də. Yəni ki, istəyərdim ki, bir normal bir şəraitdə yaşasın Əhməd dayı. Yəni ki, bu yaşda, yəni bu yaşda yaşlı insan, bunun soyuğu var, qışı var. Bir dənə daxma kimi düzəldib özünü, yaşayır orada, yəni ki, ömrünü sürür orada. Yəni ki, mənə bir çox bir şey maraqlıdır ki, bunun ətrafında olan qohumlarımı, yəni qohumları qoyduq bir kənara, bunun evladları var. Bir maraqlanmalıdır ki, mənim atam nə iş görür, nə inir, harada yatır, harada durur. Yəni, yəqin ki, atanın, ananın pisi olmur.
Əhməd Seyidovun ailəsi ilə əlaqə saxlasaq da onlar müsahibə verməkdən boyun qaçırdılar və sözü gedən adam haqqında heç nə eşitmək istəmədiklərini bildirdilər. Biz isə Əhməd Seyidovu qeydiyyatda olduğu ünvana baxan mənzil kommunal istismar sahəsindən soruşduq. 27 saylı mənzil kommunal istismar sahəsinin mühəndisi Xəlil Zərbəliyev deyir ki, idarələr tərəfindən Əhməd Seyidova dəfələrlə qocalar evinə yerləşdirilməsi ilə bağlı təkliflər olunub, amma o razı olmayıb. Yoldaşı, həyat yoldaşı bizim həmkarımız olub. Bizdə işləyib bu yaxın vaxtlara qədər lif bələdçimiz olub. Keçmişi savadlı adam olub, müəllim olub işlədiyimə görə. Bugünkü gün onunla danışmaq, söhbət eləmək özü də xoşdur. 7-8 ildir tanıyıram onu. O, sanki o həyata öyrənib. Dəfələrlə ona qocalar evi təklif olunub. Başqa təkliflər də olub. Hətta ailəsi ilə barışdırmaq təklifi, keçmiş ailəsi ilə. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyindəki Sosial Xidmətlər Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Murad Həşimovla əlaqə saxladıq. Söz gedən şəxs barəsində onun Sosial Xidmətlər Agentliyinin müvafiq məsələlərindən birisinə cəlbi barəsində bizim əməkdaşlarımız prosesi yerində araşdıracaqlar. Biz ADT filialımızın əməkdaşlarını həmin əraziyə əzam edəcəyik və onlar həmin şəxs barəsində məlumatı ətraflı formada öyrənəcəklər. Onun vəziyyəti, istəkləri və təbii ki, bu proses məcburi formada həyata keçirilə bilməz və onun ADT mənsəyə cəlbi barəsində çalışacaq. Amma yetər ki, onun özünün şəxsi razılığı da olsun mütləqdir. Yox, mən qocalar evinə qoca, birinci qoca deyiləm. Mən həyata bağlı adamam. Görürsən, lapatka da var, plan da var. Mən gündə əlləşməsəm, mənim həyatım çox. Bugün doğma evi olmadan damsız, susuz, kanalizasiyasız, tükürpədici antisanitar şəraitdə yaşayan Əhməd Seyidov ailə və övlad həsrətini yaşayır. O deyir ki, ailə insana qismət olan ən böyük neymətdir. Amma təəssüf ki, o bugün neymətdən, evdən, eşikdən məhrumdur. Başqalarının ailəsi başqaları üçün qaranlıq meşə kimidir. Bu mənada Əhməd dayının vəziyyətində tam olaraq kimin günahkar olduğunu söyləmək çətindir. Amma bircə həqiqət isə gün kimi aydındır. İnsanın yaşadıqları onun taleyidir. Tale isə bəzən qəddar ola bilir. Fəqət istənilən halda valideynə sahiblənmək mütləqdir. Ən azından bir gün eyni taleyi yaşamamaq üçün. İşıqda səhər eləmək hüququm varmı?